Bizans'tan evvel 3. ve 2. milenyumlarda Azerbaycan arazisinde nispeten zərif və kiçik tayfaların birləşməsi nəticəsində bir sıra tayfa ittifaqları yaranır. Vəsedilən dövrdə Azərbaycanın cənubunda Urmə gölü ətrafında Lulno, Biquti, Suv və Turuq kimi, araçayının şimalda Naxçıvan, Milqaraq ərazilərində isə Naxç və Gərğər tayfaları məskunlaşırlar. Düzliklə Lulbilər, Suv və Turuk tayfalarını özlərinə birləşdirərək böyük və güclü bir tayfa ittifaqı yaradılar. Onlar öz igidlikləri ilə atsən qazanırlar. Qonşu iki çay arası əraziləri ilə sıx əlaqə saxlayan dilulu bilər, maldarlıqla məşgul olur. Bəslədikləri mal qaranı fəxla dəyişirlər. Zaman-zaman daha geniş ərazilərə yayılan bu azad tayfalar Assuriya'nın Nuzi şəhərində də məskunlaşdılar. İki çay arasının het tayfaları ilə yaxın təmasda olan dilulu bilərin qoçaqlığı və mərdliyi Hurri və Het hökmdarlarının da diqqətini cəlb edir. Hetlər bu cəsur insanları muzla dövlət qulluğuna, davrıda xidmətə götürür. Onların sədaqəti yüksək qiymətləndirilir. Yaramızdan əvvəl 3-cü miniliyyəyə aid akkad mənbələrinin birində Lullubilərin Assuriya hökmdarlarına qarşı mübarizəsindən bəhs olunur. Daş sütun adlı abidədəki iti yazıların verdiyi bilgiə görə, ikicəy arasında yaşayan tayfalar Lullubi sözünü özdəyə yad edilib, düşmən mənasında işlədir. Həmişə onlardan ehtiyat edirdilər. Azərbaycanın cənub bərasisinə özlərinə məskən seçmiş tayfalardan biri də Quti tayfalarıdır. Son dərəcə cəsur, döyüşkən olan yit Qutiləri İki çay arasının sakinləri Dağ üzləhaları adlandırar. Onlardan açıq-açıq gəçinərdilər. -açıq Urartu mənbələri onları etyum adı ilə xatırlayır. Qutilərin maldadlıq və rəyçiliklə məşgul olduqlarını göstərir. Qutilərin yaratdığı tayfa ittifaqı ən güclü və iri tayfa ittifaqı hesab olunurdu. Azərbaycanın cənub ərazilərində və Luristanda məskunlaşmış və bu torpağın tarixinə öz izlərini ək etmiş qədim tayfalardan biri də Kassitlərdir. Özləri Kaşyan adlandıran kasitlərin yaşadığı ərazilər də mənbələrdə Kaşyan adlanır. Onların adı ilk dəfə eramızdan əvvəl 28-ci əsrdə dair mənbələrdə çəkilir. Eramızdan əvvəl 2-ci minilliyin 2-ci rüblündə atdan nəqliyyat vin istifadə edən kasitlər cəngərabalara minərək iki şəhər arasında hücum edillər. Bu da onu göstərir ki, döyüşdə ilk dəfə cəngərabalları kasitlər tərəfindən istifadə olunmuşdur. Kasitlər tunca əşyalar və həməyə alətlər düzəltmək sahəsində mahir sənətçilər kimi tanınmışlar. Proqnozun əsas tərkib hissəsi olan qalayın kasiterasın kasit tayfalarının adından götürülməsi fikrini irəli sürən alimlər də məs kastitlərin sənətkarlığına əsaslanmışlar. İnsanlar arasında bərabərsizliyin yaranması, cəmiyyətin sosial cəhətdən fərqli qruplara parçalanması, varlıların yoxlular üzərində hakimiyyətini qoruyub saxlamaq zərurətini yaradır. Bu sonda ilk dövlət qurumlarının yaranmasına gətirib çıxarır. Azərbaycan ərazisində ilk dövlət qurumu olan Lulubi dövləti də belə yaranmışdı. Azərbaycanın cənub torpaqlarında Urmiya gölü ətrafında yaranmış bu dövlət qurumunun tarixi eramızdan əvvəl 3-cü minilliyin 2-ci yarısından başlayır. Bu siyasi qurumda dövlətə xas olan bəzi əlamətlər öz əksini tapmışdı. Artıq eramızdan əvvəl 22-ci əsrdə dövlətə hökmdar başçılıq edirdi. Onun ordusu və xəzinəsi var idi. O zaman iki çay arasında Sumer şəhər dövlətləri Akkadın hakimiyyəti altında idilər. Akkad dövləti öz torpaqlarını genişləndirmək, daha çox ərazini təbiişliyinə keçirmək istəyirdi. Azərbaycan torpaqlarının sərvəti, təbiəti Akkad hökmdarlarını özünə cəlb etmişdi. Lullubi hökmdarı Satoni müttəfiqləri ilə birlikdə Akkad hökmdarının ordusuna qarşı ölümcül bir savaşa qoşulur. Təəssüf ki, bu döyüşlər müvəffəqiyyətsizdir. Satonidən sonrakı Lullubi hökmdarları Immashkum və Anubani güclü oldu və ara-araq Akkad təcavüzlərindən qaldıra bilirlər. Anubani dövləti gücləndirir, onun ərazisini genişləndirir. Onun hakimiyyəti dövründə Lullubi dövlətinin ərazisi Ur-meqönün Cənub və Cənubşər bölgələrinə əhatə edir. Qədim dünyanın bir çox erkən dövlət qurumları kimi, Lullubi dövləti də eramızdan əvvəl 3-cü minilliyin sonlarında zəifleyərək öz varlığını itirir, tarixə qovuşur. Eramızdan əvvəl 3-cü minilliyin 2-ci yarısında Urmə gölünün cənub qərbində daha bir dövlət qurumu yüksəlməyə başlayır. Qədim Quti tayfalarının yaratdığı bu dövlət tayfanın adı ilə Quti adlanır. Akkad dövlətinə qarşı mübarizədə yaranan və möhkəmlənən bu dövlət, Akkad təcavüzündən ziyan çəkən Şumer şəhər dövlətlərinin himayədarına çevrilir. İgid və cəsur qütülər Şumerin müqəddəs Nippur şəhərini müdafiə edərək bir qədər də güclənirlər. Sonra isə Akkad dövlətini suquta uğradılar. Viramdan əvvəl 2184-cü ildən başlayaraq qütülər ətraf əraziləri, xüsusən Kiçay arasında özlərinə təbii etməyə başlayırlar. Amansız qanlı qadalı döyüşlərdə bəlkəmiş yaxşı hərbi və döyüş təcrübəsi qazanmış quti ordusu çox-çox uzaqlara gedib çıxır. Quti dövlətinin ərazisi şimalda Urmiya gölünün qərbindən cənubda İran körfəzinə qədər uzanır. Kırdas vilayəti özünə tabe edən qutilər bu ərazilərdə bir əsra qədər ağalığı edirlər. Gotilər dövrlərindən əslı halda saldıqları Akkad və Şumerin dövlət idarəçiliyinə öyrənir, özlərinin yeni qədim Azərbaycanın müfərddi idarəçilik mədəniyyətində yayılırlar. Başqa şəhər ölkələrindən fərqli olaraq Gotilər hökmədarı seçir, hakimiyyətin irsən keçməsilə yox, seçim qaydası ilə ötürülməsinə üstün tuturdular. Hər bir hökmodarı vilayətlərə canişinlər təyin edir. Onlara idarəçilik işində kifayət qədər müstəqillik verirdi. Bu da onlara Qəzələ və Fərat çayları arasındakı ərazilərdə uzunmüddət hökmranlıq etməyə imkan yaradır. Yeramızdan əvvəl 2104-cü ildə Kiçəy arasının Uruk şəhərində Qutilərin hakimiyyətinə qarşı baş verən isyan bu ərazinin cənub hissəsində Quti hakimiyyətinin ləğv edilə nəticələnir. Şimalda isə Qutilər hələ də ağalıq edirdilər. Assuriya dövlətinin yaranıb inkişaf etməsinə qədər bu ağallıq davam edir. Nəhayət, yeramızdan əvvəl 3-cü minilliyin sonunda Quti dövləti də zəifləyərək süqut edir, bir siyasi qurun kimi tarixin səhnəsindən silinir. Onunla göründən cənubunda yaşayan qədim Azərbaycan tayfalarından biri də Turpki tayfalarıdır. Kütədə vilayət qurumlarının tərkibinə daxil olan bu tayfalar, adı çəkilən dövlətlərin dağılmasından sonra mühüm siyasi qüvvəyə çevrilirlər. İki çay arasında baş verən hadisələrdə fəal iştirak edən turuqgilər müstəqil siyasət yürüdülər. Zaqros dağ keçidlərini aşıb iki çay arasına daxil olaraq aşağı Zap çayının yuxarı axarında yerləşən turuqgilər Asurilə toqquşur, asırlara qalib gələrək Şuşara vilayətini tutdular. Qadim Babil sənədlərinin verdiyi məlumata görə Babil hökmdarı Hammurabi'nin səylərinə baxmayaraq bu cəsur tayfalar tədricən Babil ərazisinə daxil olaraq orada özlərində məskən salırlar. Qədim Azərbaycan tayfaları istər məskunlaşdıqları, istərsə də işğal etdikləri ərazilərdə özlərinə məxsus mədəniyyət nümunələri yaradaraq bəşər tarixinin mədəniyyətinə öz təyfələrini verirlər. Bu dövrdə yayılmış ən möhtəşəm mədəniyyət nümunəsi Muristan tuncu adlanan mədəniyyətdir. Azərbaycan kassit tayfalarının mədəniyyətini özündə əks etdirən bu mədəniyyət İrancdan əvvəl 2-ci minilliyin 2-ci yarısına aid edilir. Bu mədəniyyətin ən səciyyəvi əlamətləri onların mifoloji və magiya məzmunlu mürəkkəb bəzək sistemli olmasıdır. Stiləşdirilmiş insan və heyvan fiqurlarından ibarət olan bu rəmzlər və təsvirlər Babil möhürlərində də əks olunmuşdur. Bu da Kassit mədəniyyətinin Babilə təsirinin variz nümunəsidir. Qədim Azərbaycan tayfalarının özünə məxsus dini inancları və dünya görüşləri olmuşdur. Mumlu bil hükümdarı Anubanın şərəfinə qoyulmuş daş sütun abidəsindəki yazılardan bəlli olur ki, Mumlubilər səmaya, günəş, ay ilahlarına, məhəbbət və məsuliyyət ilahələrinə sitayə edirlər. Qoyluqların müqəddəs bilən Azərbaycan tayfaları, onların şərəfinə məbədlər tikmiş, tarixdə gözəl memarlıq abidələri, ibadətgahlar yaratmaları ilə yadda qalmışlar.